Salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizlə 2021, 2021 kitabının içərisindən pilləkən məsələlərinə baxacağıq. Deməli, belə bir məsələ verib bizə. Döşəmədən pilləkənlə qalxan adam hər addımında ya bir, ya da ki, iki pillə qalxır. Verilmiş pillələrə çatmağın neçə variantda mümkün olduğunu taparaq uyğunluğu müəyyən edin. Bax, bu birinci mərtəbəyə deməli şərt verir bizə ki, pilləkənləri ya bir-bir qalxa bilər, ya da ki, iki-iki qalxa bilər. Birinci mərtəbəyə qalxmağa gəlin üsulunu yazaq. Bu sıfır yazdığım yer döşəmədir. Döşəmədən birinci mərtəbəyə neçə üsulla qalxa bilər? Bir üsulla. Yəni ayağını bir dənə birinci pilləyə atar, olar bu bir üsul. Bunu qoyduq kənara. Daha sonra ikinci mərtəbəyə, ikinci pilləkənin ayağını qoymağı neçə üsulla edə bilər bunu? Deməli, sıfırdan qalxar birə, birdən də qalxar ikiyə. Bir bunu edə bilər, bir də ki, sıfırdan, yəni döşəmədən birbaş ikinci pilləkənin ayağını qoyar. Yəni sıfırdan ikiyə. Bunu da iki üsulla elədik. Bax, bu seçimlərin üsullarını qarşısından yazıram. Deməli, bunun bir dənə uyğun variantı var. Bunun da iki dənəsi var. İki üsulla çıxa bilər. İndi üçüncünü yazaq. Üçüncü mərtəbəyə qalxmağın, pilləyə qalxmağın iki üsulu var. Sıfırdan birə qalxar. Birdən ikiye normal qaydada, ikidən də üçə. Bu bir üsul. Daha sonra sıfırdan birə gələr, birdən ikiye yox, birbaş üçə ayağını atar. Yəni bir üsul da bu. Və ya sıfırdan ikiye gələr, ikidən üçə gələr. Bir üsul da bu. Deməli, bir, iki, üç üsulla bunu eləyə bilər. Onu görəklə qeyd edeyim. Bunu üç variantda eləyə bilər. Pilləkən məsələlərində adətən, yəni pilləkənlərin hər hansı bir ayağının qırıq olmasa, belə normal qaydada versə, yəni üç dənəsini yazmaq kifayət eləyir. Bunlara bir növ Fibonacci ədədləri deyəcəyik. Yəni üsulu budur. Üç dənəsini yazmaq bəs eləyir. Digər ehtimalları bu üçün əsasən hesablama olar. Baxın, bax, bunun üsulundan bir ilə bu ikini toplayanda növbəti bu üçü verir. Yəni birinci pillənin üsulunu tapdın ki, bir üsulla eləyə bilər. İkinci pillənin tapdın ki, iki üsulla eləyə bilər. Üçüncünü tapdıqca bu birinci üsulla, birinci üsulla, ikinci üsulla toplayanda bu üçüncü mərtəbəyə qalxmanın üsulunu verir. Ta dördüncü mərtəbəni hesablaya da bilərsiniz. Dedi ki, nə eləyir? Yan-yana iki dənəsini toplayır, digərini verir. İndi bu iki ilə üçü toplayıram, növbəti, yəni dördüncü mərtəbəyə qalxmanın üsulunu verəcək, beşi. Daha sonra bu beş ilə bu üçü toplayıram, verəcək səkkizi. Səkkiz ilə beşi toplayıram, yan-yana ikisini toplayıb, o birisi ardıcıllıqdakı kimi. 13 üsulla bunu eləyə bilər. 8 ilə 13-ü toplayaram, 21 üsulla bunu eləyə bilər. 13 ilə 21-i toplayaram, 34. 21 ilə 34-ü toplayaram, 55. 55 ilə 34-ü toplayaram, 89. Üsulla 10-cu pilləyə qalxar. Əgər pilləkənin heç bir ayağı qırıq deyilsə də, yəni bu üsuldan istifadə eləyə bilərik. 3 dənəsini yazdım. Bizdə nə soruşur? Deyir ki, pilləkənin ayaqları pillələri 5-ci pilləyə neçə üsulla qalxa bilərik? Neçə variantla qalxa bilərik? Tapdıq ki, 5-ci pilləyə 8 üsulla qalxa bilərik. Deməli, 1-ə uyğun gəlir nə? 7. Daha sonra 3-cü pilləyə neçə üsulla qalxa bilərik? Hesablamışıq. 3-cü pilləyə 3 üsulla qalxa bilərik. Ona görə 2-yə uyğun gəlir C. 4-cü pilləyə neçə üsulla qalxa bilərik? Onu da tapmışıq ki, 5. Yəni 3-ə uyğun gəlir B. Deməli 1-Y 2. 30-cu sual da bu pilləkən məsələlərinə aiddir. Sadəcə olaraq bəyərindən fərqi odur ki, burada şərti dəyişib biraz. Deyir ki, döşəmədən pilləkənlə qalxan adam hər addımda ya bir ya da ki üç pillə qalxar. Bəyərindən bir və ya iki idi. Verilmiş pillələri deyə çatmağın neçə variantda mümkün olduğunu taparaq uyğunluğu müəyyən edeyim. Yəni üçüncü pilləyə qalxmağın isə nə variantı olacaq, dördüncü pilləyə qalxmağın isə variantı olacaq, ta ki yedinci pilləyə kimi qalxmağın isə variantı olacaq. Amin o variantların da təşkilinə, cütünə görə qruplaşdıracaq. İndi birinci pilləyə qalxmağın bir dənə üsulu olacaq, sıfırdan birə qalxacaq. İkinci pilləyə qalxmağın sıfırdan birə, yəni döşəmədən birinci mərtəbəyə, sonra da ikinci mərtəbəyə gedə bilər. Elə bir üsul da bunda olur. Bunda fərqli rənglə qeyd edeyim. Bir üsul bunda olur.
Biri sol. Bunda olur. Üçüncü pilliye kalkmağın mümkün variantlarını yazsa. Deməli sıfırdan birinci mərtəbəyə, sonra ikiye, daha sonra ise üçe. Bir üsul bu. Bir de ki sıfırdan bir baş üçüncü mərtəbəyə, yəni üç pillə qalxmaq. Bu mümkün halı iki dənədir. Bunu da qeyd eləsək. Daha sonra dördüncü pilliyə qalxmağın üsullarını yazsaq. Deməli sıfırdan bire, birden ikiye, ikiden üçe, üçten dörde. Daha sonra sıfırdan üçe gelebilir, üçten dörde gelebilir. Birden de seçimimiz, deməli sıfırdan bire gelebilir, birden de bir baş üç mertebe yukarı dörde gelebilir. Ve bunda mümkün variantlarının sayı üç tanedir. Bunu buradan qeyd edersek. Beşinci mertebenin mümkün hallarına baksaq. Bu unsur da dördüncü mərtəbəyə kimi bu şeyleri yaza bilərik də. Sıfırdan birə, birdən ikiye, ikidən üçe, üçdən dörde. Buna biz nene bu şeyi əlavə edirəm. Sıfırdan birə, birdən ikiye, ikidən üçe, üçdən dörde. Həmin bu üsula bir nene beş əlavə edirəm ki, tək tək qalxa bilər. Daha sonra üç birlə demir. Bak bu sıfırdan üçe. Bir baş üç addım attım mı? Üçdən dörde. Bak bir nene bura beş əlavə edirəm. Yani bu da bize kömək edir üsulları tapmaqda. Veya sıfırdan bire, birden dörde, dörtten de beşe. Yani evvelkinin üsullarından da istifade edip tez o şeyi yazmak olar. Yaxşı bir tanesi kaldı. Demek ki sıfırdan ikiye gidebilirim. Yok sıfırdan bir baş bire geçsek. Sıfırdan bire geçsek. Birden 3 adım yukarıya. 4'e yok. 0'dan 2'ye gidelim. 2 adım demir ama bize. 1 adım demir. 0'dan 1'e gidelim. 1'den 2'ye gidelim. 2'den de 3 mertebe yukarıya. Yani 5'e gidebiliriz. 0'dan 1'e, ha, 1'den 2'ye, 2'den de bunu. Mümkün hallarımız bu kadardı. 1, 2, 3, 4 tane de bunda var. Altıncı pillerini yazanda, altıncı pillede de evvelki bu 5'te yazdıklarımızın bir nevi bir şey hamısını yazabiliriz. Bu 4 tane bak burada gördüklerimizi sadece olarak bir tane altını əlavə edici bunların yanına yazın. 0'dan 1'e, 1'den 2'ye, 2'den 3'e, 3'den 4'e, 4'ten 5'e, 6'ya bir tane variant. Daha sonra bu evvelki yazdıklarımı bir tane altını əlavə edelim. 0'dan 3'e, 3'ten 4'e, 4'ten 5'e bir tane əlavə edelim 6. Sonra sıfırdan 1'e. Bu üsul elə bir ki, təkrar yazılan bir dənə yanına 6 yazmaq şərtində. Yəni siz bunu yazmaya da bilərsiniz. Sıfırdan 1'e, 1'den 4'e, 4'ten 5'e, 5'ten 6'ya. Bir mümkün halda bu. Burada gördüyüm üsulu elə bir dənə yanına 6 yazıyorum. Yəni əvvəlki yazdığımız üsul bizə çox böyük kömək edir. Sıfırdan 1'e, 1'den 2'ye, 2'den 5'e və yanına bir dənə də 6-cı pillə yazarım. Yəni nağda 4 dənə varımızdır buradan. İndi digər mümkün hallarımız da yazsa. Tutaq ki 0'dan 3'e, 3'ten de 6'ya. Bir mümkün halımız da bu. Birini de yazabiliriz. 0'dan 1'i 3 birle kalkar. 0'dan 1'e, 1'den 2'ye, 2'den 3'e, 3'ten de bir baş 6'ya. Bu mümkün halı yazmışız yoksa yok. Yazmamışıq. Sıfırdan 1'e, 1'den 2'ye, 2'den 3'e, 3'den de bir baş 6'ya. Hayır, bunu yazmamışıq. Deməli, bunun da 4 əvvəlcədən var idi. Bak, bura kimi 2 tənəsini özümüz əlavə elədik. Bunun da mümkün variantlarının sayı 6 dənədir. Qalır bir dənə 7-ci pillərini hesablamaq. Bak, əvvələ kimi bu 6 dənəsi var. 6 seçilmiş. Yəni burada gördüklərinizin hər birinin yanına, bu 6-cı pillənin sularının yanına bir dənə 7 yazsaq, bu 6 dənə buradan gələsidir. Qalır yerdəkiləri özümüz təyin eləmək. Görək onu da belə təyin edə bilərik. 0-dan 1-dən başlayaraq. 1-dən 3 pillə gedər 4-ə. 4-dən də 3 pillə gedər 7-yə. Bir mümkün hal bu. Oldu 7 dənə.
Mən seçilən resursumuz olmalıdır. Deməli, birdən gedə bilər hara? Birdən geçsin 4'e, 4'ten geçsin 5'e, 5'ten 6'ya, 6'dan da 7'ye. Bir mümkün halda bu. Başka bir mümkün halda yazabiliriz. Deməli, 0'dan 1'e geçse, 0'dan 1'e, 1'den 4'e geçse, 4'ten de 7'ye geçse. Bir mümkün halda bu. Deməli, 6 tane bundan qabaqcında var idi. 1, 2, 3 tane de buradan yarandı. Başka da mümkün versiyası yoktu. Bu deyir 9 tane mümkün hal varyant. İşte bunlara uygun olarak indi təyin eləməliyik. Deyir ki, 1'e tək uygun gəlməlidir, 2'ye de cütlər uygun gəlməlidir. Yaxşı, 3-cü pilliyə qalxmağın istənilən üsulu var idi variantı. 2 tane bu cüt olduğuna göre bunu aşağıya yazacak. Yani 2'ye uygun gəlir. 4-cü pilliyə qalxmağın 3 tane mümkün variantı var idi. Tək rəqəm olduğuna göre bunu da yazıram yuxarıya. 5-ci pilliyə qalxmağın 5 tane mümkün, 4 tane mümkün halı var idi. Cüt rəqəm olduğuna göre bunu da yazıram aşağı. 6-cı pilliyə qalxmağın 6 mümkün versiyası var idi ve bu cüt olduğuna göre onu da yazıram aşağı. 7-ci pilliyə qalxmağın 9 dənə, yəni tək rəqəm variantı var idi. Onu da təkin qabağına yazıram Y variantı. Deməli, 1'e uygun gəlir B, Y, 2'ye A, C, D. Müdəliyirəm ki, başa düşdünüz. Yəqin ki, imtihana düşsə bu tip suallar 2021 kitabıdır. Kopyasından düşəcək. Deməli, 37-ci sualda D döşəmədən pilləkənlərlə qalxan adam hər addımda ya bir, ya da iki pillə qalxır, ya bax bir, ya da iki pillə deyəndə bunların çoxsunun üsulları rahat olur. İki üsulları yan-yana toplamaqla digər pillənin variantlarını almaq olur. Amma tutaq ki, desə ya bir, ya da iki, dörd, bunlarda yəni biraz üsulları tapmaq çətin olduğuna görə mümkün versiyaları yazmaq daha məsləhətlidir. Yəni elə də uzun alınmır. İndi yaxşı deyə 10-cu pilləyə çatmağın neçə variantı var? Döşənmədən, yəni sıfırdan birinci mərtəbəyə qalxmağın bir dənə üsulu var, sıfırdan birə. Yəni bir mümkün hal mövcuddur. Bunların hər birini buraya yazalım. Daha sonra ikinci pilləyə qalxmağın, deməli qalxa bilərəm sıfırdan birə, birdən ikiyə. Veya birbaş sıfırdan ikiye bu cümlede kalkabilirim. Demek ki bunun da iki tane mümkün halı var. Üçüncü pilliye kalkmağın hallarını yazsa sıfırdan bire, birden ikiye, ikiden üçe. Yani tek tek böyle kalkabilirim. Daha sonra sıfırdan bire, birden birbaş üçe gelebilirim. Veya sıfırdan ikiye gidip diyeyim. Sıfırdan 2'ye, 2'den 3'e. Ve bunun da 3 tane mümkün halı var. Şimdi 4. pille sınıf olduğuna göre orada hiçbir versiye olmayacak. Biz bir baş 5'incini yazmalıyız. Yaxşı 5. pilleye kalkmağın üsulları 0'dan 1'e, 1'den 2'ye, 2'den 3'e, 3'den bir baş edebiliriz 5'e. Veya 0'dan demek 5. pilliyə qalxmaq üçün 0'dan gedərəm 1'e. 1'den 0'dan 1'e. 1'den 2 pillə qalxaram. Ya 1 pillə qalxaram. 2 pillə qalxsa 0'dan 1'e. 1'den 3'e. 3'den 5'e. 2 kere bir dəfə qalxdım. Daha sonra 0'dan 1'e. 1'den 3'e. Ya 0'dan 2'ye. 2'den 3'e. 3'den de 5'e. Mən bunun da 3 tane mümkün variantı var. Bak bir tane de 6'ncını yazsa bize kifayet edilir. Dediğim gibi şartlar 1 veya 2 pille deyirsə de qal. Bunların yani asan üsulu var. Ama şartlar 1 veya 4 desə onların versiyalarını məcburuq yazmağa. Bunları da yazmaqda məqsəd odur ki başa düşə bilərsiniz və bunlara ait misalları da özünüz həll edə bilərsiniz. Məsələn, 6-cı pilliyə qalxmanın üsulları 0-dan 1-ə, 1-dən 2-yə, 2-dən 3-ə, 3-dən 5-ə, bir dənə də 6-nı əlavə edirəm. Bir versiya bu.
Sonra sıfırdan bir tane elə bir hamısının yanına bu beşinci pilədəkilərin 6 yazacağım. Sıfırdan 1'e, 1'den 3'e, 3'ten 5'e yanına da bir tane 6 ala bilirsek bir üsul da bu. Sonra sıfırdan 2'ye, 2'den 3'e, 3'ten 5'e bir de yanına bir tane 6 yazarım. Veya bu cürüne de gelebilir mi? Sıfırdan 3'e geçsin. 2 bile 3'ten 5'e. Deməli sıfırdan 3'e. Sıfırdan 2'ye gedə bilər. 2 pillə ilə. 2'den 4'e gedə bilmirik. Ya sıfırdan 3'e gəlsək. Sıfırdan 3'e gedəmərik. Çünki birbaşa 3 pillə demir bizə. 2 pillə deyir. Elə düz demişəm. 3 tane de bunun mümkün halı var. Variantı. Bunu da qeyd edəsək. 3 tane de bunun. Bax, sonraçları yazmaya ihtiyaç yoxdur. Belə bir üsul tətbiq edə bilirik. Yəni 1 və 2 pillə deyərsə də. Bax, 2 tanəsini yazmaq kifayət edir ki, bu 3 ilə bu 3-ü toplayıram. Eləyər bundakı mümkün halların halı 6 dənə. Daha sonra bak bunun 3-ündən bunun 6-sını mümkün variantları toplasam digərini taparam 9 dənə. İndi bu 6 ilə 9-u toplayarıq 15 dənə. Bu 15 ilə bu 9-u toplayaram 24 dənə. Deməli 10-cu pilləyə çatmağın 24 dənə mümkün halı variantı var. Deməli əgər hər hansı bir pilləkənin ayağı qırıqdırsa da bax, bir növ elə bil ki, bura kimi, o qırıq biləkənə kimi yazdığımız şeylerin bir növ heç bir önəmi yoxdur. Sən qırıq biləkəndən yuxarıdakı versiyaları hesablamalısın. Qırıq biləkənə kimi də belə bir üsulumuz var, yəni bəxş tətbiq elədiyimiz. Bax, birinci pilləyə bir dənə mümkün halına daxmaq olur, ikinciyə iki dənə. Həm o bir ilə ikini topluyuruq, üç eləyir. Əgər piləkənin ayağı qırıq olmasaydı, onda iki ilə üç toplanıb növbətiyə beş veriləcəkdi. Sonra üç ilə beş toplanıb, növbətiyə 8, 8 ilə 5 toplanıb, növbətiyə 13 veriləcəkdir. Piləkən qırıq olduğuna görə bir növ qırıq piləkənə kimi yazdıqlarımız bir növ elə bil ki, əhəmiyyəti bir növ yoxdur. Ona görə də qırıq piləkən hardasa da ondan yuxarını hesaplamaq bizə vaxt qazandıra bilər. 41-ci sualda deyir ki, dimin kimi 20 kitabının içərisindəndir. Qırmızı və sarı rəngli karandaşlar, qırmızı karandaşlar yanaşı olmamaq şərti ilə düzülsə, ən az neçə karandaş olmalıdır ki, mümkün düzülmə variantlarının sayı sürəqəmli ədədə bərabər olsun. Qırmızı karandaşlar yanaşı olmamaq şərtindən. Yaxşı, bundan əvvəlkindən dedi ki, 200 en üst durumdan hesablanır. Əgər bir karandaş götürsəm, 200 hal mövcuddur, ya bir qırmızı, ya bir sarı olar. Əgər iki karandaş götürsəm, mümkün halların sayı 4 dənə olar. Bu birisində 2 üstü 1, 2 dənə idi. Bunda 2 üstü 2, 4 dənə idi. 3 dənə də karandaş götürsək, 2 üstü 3, 8 dənə olar. Bu 3 dənəsini yazaq. Deməli, 2 dənə karandaş götürsəm, ya ikisi qırmızı qırmızı olar, ya sarı sarı olar, ya qırmızı sarı olar, ya da ki sarı qırmızı olar. İndi bizdə də şərtdə deyir ki, qırmızı karandaşlar yanaşı olmamaq şərtindən. Yəni, bax, buradan bu versiyanı çıxacaq. Elə bil ki, biz bir karandaş götürsək, iki dənə mümkün halımız var. Bu şərti ödəyən. Əgər iki dənə karandaş götürsək, üç dənə mümkün halımız var. Üç dənə karandaş götürsək, bunu da yazaq. Əgər üç karandaş götürsəm, mümkün hallar belə olar. Üç dənə qırmızı, üç dənə sarı, qırmızı, sarı, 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 qırmızı, qırmızı, sonra sarı, qırmızı, sarı, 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 qırmızı, qırmızı, sarı, qırmızı, bir de qırmızı, qırmızı, sarı. 1, 2, 3, 4, 5, 6, 7, 8 tane. İndi bizdə şərtdə nə deyir? Deyir, qırmızı karandaşlar yanaşı olmamaq şərtindən. Onda bu qırmızıların üzərindən xətt çəkirəm. Qırmızılar yanaşı olmayacaq. Bu versiyada bizdə iştirak eləməyəcək. Yanaşı deyir, bax, bu versiyada bizdə iştirak eləməyəcək. 8 mümkün halda neçəsi bizim şərtimizi ödəyir? 1, 2, 3, 4, 5 tənəsi, 3-ü isə ödəmədi. Bax, buna da yazıram 5. Bax, 3 tənəsini yazmaq kifayət edir adətən bu karandaş məsələlərində. Hamısında yox, yəni çox qismində. 4, 5-ci karandaş yazaram. Daha sonra 6-cı karandaş, 7, 8, 9, 10, belə davam edəyərik. İndi bizə deyir ki,
Düzülmə variantlarının sayı 3 rəqəmli olan kimi elə bu prosesi devam elətdirməliyik. Baxın, bax, 2 ilə bu 3-ü toplayıram, eləyir 5. 3 ilə 5-i toplayıram, 8. 8 ilə 5-i toplayıram, mümkün versiyaları tapmaqdan ötəri eləyir 13. 8 ilə 13-ü toplayaram, 21. 13 ilə 21-i toplayaram, 34. 34 ile 21'i toplayaram, 55. 55 ile 34'ü toplayaram, 89. 89 ile de 55'i toplayaram, 4, 13, 14, 144. Deməli 10'uncu 10 karandaş götürsəm, belə bir rəqəmli ədədi gəlib satmış olarak bizden de onu deyir. Ki, en az neyse karandaş götürmək lazımdır ki, mümkün halların sayı 3 rəqəmli olsun. 43-cü sualda şərt belədir ki, qırmızı və sarı rəngli karandaşlar 2-dən artıq qırmızı karandaşın yanaşı olmaması şərti ilə düzülür. Uyğunluğu müəyyən edin. 2-dən artıq qırmızı karandaş yanaşı olmasın deyir. Baxın, bunların şərtlərinə görə üsullar dəyişə bilər. Bəlkə misalda da izah elədim. Yan-yana məsələn topladım, digərini verdi. 3-dən 5, növbəti 8-i verdi. Şərt daxilində dəyişirə. Adətən belə deyim də, ya belə yan-yana toplanır Fibonacci ədədləri kimi, digər nə verilir? Və ya belə bir şey olur, da ki, bu 2-dir, bu 3-dür, bu 5-dir, məcbur 3 dənəsini, məsələn, burada 4 ola bilər. Onda o üsulu tərk eləmək lazımdır ki, 2 ilə 3-ün cəmi axı 5-i vermədi. Onda bilin ki, çox vaxt belə olur. Yəni, iç 3 dənə üsulu toplayıb, o birisindən yazır. Var yan-yana toplayıb yazmaq. Yəni, bunun 3 dənəsini yazandan sonra üsulu görmək olur. Və ya bu üç dənəsini toplayıb o birisini yazmaq. Yəni bir dənə buna diqqətli olmaq lazımdır. Adı üstündə də ehtimaldır deyilən bir neçə versiyanı yazıb bu üsulu oradan çıxartmaq lazımdır. Yəni hamısına da standart yəni qayda ilə getmək yəni çətin məsələdir. Çünki ehtimalda bir sözün bir rəqəmin belə dəyişməyi misalı başqa yönə aparıb çıxardır. Deyir, qırmızı və sarı rəngli karandaşlar 2-dən artıq qırmızı karandaşın yanaşı olmaması şərti ilə düzülür. Uyğunluğu müəyyən edin. Qırmızı və sarı karandaşlar cəmi. Yəni belə deyək, 3 dənə karandaş var, 4 dənə, 6 dənə karandaş var. Buna uyğun olaraq deyək bu şərt daxilində. Qırmızı karandaşlar yanaşı olmasın. 2-dən artıq olmasın. Sonunda sarı karandaş olan variantların sayı ilə sonunda qırmızı karandaş olan variantların sayı arasındakı fərqi. Yaxşı, bir karandaşdakı versiyalar nə idi? Bir qırmızı, bir sarı. İki karandaş götürdükdə nə idi bizim versiyamız? Ya İkisi de kırmızı olar, kırmızı kırmızı, ya sarı sarı, ya kırmızı sarı, ya sarı kırmızı. Şimdi 3 karandaşla yazar, 3 karandaş. Yani verdi şerefsiz, demirim asantı, öyle de çetin değil. Karandaşlar. Versiyalarımız neydi? 3 kırmızı, 3 tane sarı, 3'ünü, maksimum 4'ünü yazmak bəs edir ki, dördün biraz çox olar. Üçünü yazmaq da sərf edir ki, bunun üsulunu çıxardı, kənarda yaza bilək. Qırmızı, sarı, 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 qırmızı, qırmızı, sarı, qırmızı, sarı. Sonra iki sarı, bir qırmızı, qırmızı, sarı, qırmızı, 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 sarı. 1, 2, 3, 4, 5, 6, 7, 8 tane mümkün halımız var. Daha düsturu yazmıram. 4 karandaş da qeyd eləmədim. İndi bu üçündən üsulu tutaq dediyi şərt daxilində. Deyir ki, qırmızı karandaşların sayı 2-dən artıq olmasın. Məsələn, birinci elə bir şey yoxdur, ikinci elə bir şey yoxdur, üçüncü də var. Bu üç tane qırmızı üzerine xətt çəkirəm. 2-dən deyir artıq olmasın, 2 ola bilər. Tamam, dediyi şərtlərə baxıram. İndi bir karandaş götürəndə aralarındakı fərq nə idi? 0. İki karandaş götürdükdə aralarındakı fərq nə idi? Yəni sonu qırmızı ilə, sonu sarı ilə bitən. 2 tane sarı ilə bitir, 2 tane qırmızı ilə bitir, fərqi yəni 0 eləyir. 3 karandaş götürsəydim əgər, sonu sarı ilə bitənlər 1, 2, 3, 4 dənədir, sonu qırmızı ilə bitənlər 1, 2, 3 dənədir, fərq 1 eləyir. İndi 4 karandaş götürsək, 5 karandaş götürsək və 6 karandaş götürsək nə olur? Bax, baxıram ki, burada bayaqçı misal izah elədim, ama oradakı kimi deyil. Yəni, əlavə bir növlə bir şərt verib. Yaxşı, bayaqçı kimi düşünməyə çalışsaydım, bu sıfırdan sıfırın cəmi axı sıfır vermir.
Demeli ben onda burada iç üçlüyü toplamalıyım. 0, 0, 1'i topluyorum, eriyir 1. Şimdi son üç tane topluyorum. 0, 1, 3. Topluyorum ve eriyir 2. Şimdi 1, 1, içini topluyorum. Bu üç tane. Bu da eriyir 4. Şimdi bizden sorusu şu. Üç karandaş götürsen bu şart dahilinde hemen fark ne seyir? Üç karandaş götürdükte farkımız elədi ne? 1. Demeli 1'e uygun gelir. Buradan yazılıb. 1'e uygun gelir A. Yaxşı, əgər 4 tane karandaş götürsən, fark ne seyir? 4 karandaşta baktıkça fark 1 eləyir. Deməli, 2'ye de uygun gelir A. Yani bir variant bir nesnesine uygun gelebilir. 6 karandaş götürsən, farkımız eləyir 4. Əgər 6 karandaş götürsək, o da C. 6'ya da uygun gelir C. Bu da belə, yani açıq testlere düşebilirdi. Belə bir suala baxaq. Deməli, qırmızı və sarı rəngli karandaşlar sarı karandaşların yanaşı 2'dən, qırmızı karandaşların yanaşı 4'dən artıq olmaması şərtiylə düzülür. Toplam D sayları 3, 4, 6 və 7 tane belə karandaş götürməzsən, qırmızı və sarı karandaş mümkün düzülmə variantlarının sayını göstərən ədədlərin rəqəmlərinin cəmini tapmalısan, sonra da bu 3 dənə karandaşa nə tapırsansa, onu de kod olaraq bir götürərsən, 4 karandaşın bu verilən şərtlər daxilində mümkün versiyalarının məsələn aldığın ədədin rəqəmləri cəmini kod olaraq 2 götürərsən və sər və ilaxır topeyinizi qarışdırmayayım. Nə deyir bizə? Qırmızı və sarı rəngli karandaşlar, yəni sarı karandaşlar 2-dən, qırmızı karandaşların yanaşı 4-dən olmaması şərtidir. Yəni 2 dənə sarı yanaşı gələ bilər, 3-cü bir sarı ola bilməz yanaşı. Qırmızı karandaşlarda 4-dən artıq olmaması, yəni 4 dənə ola bilər. 5-ci bir sarı yanında iştirak eləyə bilməz. Və qırmızı karandaşlar 4 dənə ayrı yerlərdə gələ bilər. Sadəcə olaraq yanaşı 4-dən artıq gəlməsindir. Yəni 5-ci və 6-cı olmaz. Dedik ki, bu da yəni hər hansı bir qanuna uyğunluğa riayət edəcək. Bir karandaş götürəndə iki mümkün halımız mövcud idi. Bir qırmızı, bir sarı. Daha sonra iki karandaş götürsək, burada bir karandaş yazar. İki karandaş götürəndə mümkün hallarımızın sayı nə qədər miydi? Ya ikisi sarı olurdu, ya ikisi qırmızı olurdu. Ya sarı qırmızı olur, ya qırmızı sarı olur. Yəni 4 tane mümkün halımız var. Burada da 2 tane mümkün halımız var idi. Və 200 dənə üsulundan dedi hesablaya bilərik. 3 tane karandaş götürsəm. Burada da mümkün halların sayı 8 dənə idi. Yəni 2-nin üstü 3, o da eləyir 8 dənə. Yaxşı, bu 3 tane karandaşı yazacağım, sonra yazmayacağım. 3 tane karandaşda mümkün halların sayı 3 kırmızı, 3 sarıydı. 3 tanesini bence yazmak kifayet ediyor. Sonra kırmızı, sarı, sarı. Hatta 16 tane olan versiyonu yazmışam. Başka misalın izahında. İsterseniz yani oradan da hemen versiyonu yazıp ispatını öğrenebilirsiniz ki hakikaten de düz gidişat edirik. Sarı, kırmızı, kırmızı. Daha sonra sarı, kırmızı, sarı. Sarı, sarı, kırmızı, daha sonra kırmızı, sarı, kırmızı, sonra kırmızı, kırmızı, sarı. 1, 2, 3, 4, 5, 6, 7, 8 tane mümkün halımız var. Ta 16 tane versiyon olanı yazmadım, yani 4 karandaşı. Yaş dediği şartlar dahilinde sarılar 2'den çok olmasın. Mesela bak burada bu şart ödəmir bizi. Çünkü 3 tane sarı yan yana gəlib. Kırmızı karandaşların yanaşı 7'den artık olmaması. Estağfurullah. Kırmızı karandaşlar yanaşı 4'ten artık olmasın. Burada da öyle bir versiyamız yoktu. Yani o 4 karandaş götürsek böyle bir şey olardı. Da ona hesaplamıram. Yaxşı, bizden de sorusu ki, kırmızı ve sarı karandaşların variantlarının sayını gösteren adetlerin. Yaxşı, bir karandaşı götürende 2 tane mümkün halımız mövcuduydu. Bir karandaşta 2. İki karandaş götürdükdə mümkün hallarımızın sayı 4 dənədir və şərtə də zidd gəlmir. 3 karandaş götürsək 7 dənə. İndi 4 karandaşı 5 karandaş lazımdır. Bir də
6 bir de 7 tane karandaş. Tabi bunu belki sonuna tedbir geleceği. Onu da hardan bilirik. Bak ya yan yana olur ya üstünü topluyorsan obrisi olur topla. Bu çiğnen doğru toplasam akı növbəti altını vermir. Demek ki sulumuz bu dövmüş. Hiç 3 tanesini topluyorum. 2, 4, 7. Bunları toplasa 13. 4, 7, 13'ü topluyorum. Bu da eləyir 24. Yaxşı 7, 13, 24'ü toplasam bu da bize verir 44. İndi 13, 24, 44'ü toplasam bu da verir bize 81. İndi bize deyir ki bu mümkün halların yani ne almışsa da onun rəqəmlərinin cəmi. Bu ilə bize hansı karandaşlar lazımdır? 3 tane karandaş. Yaxşı 3 tane karandaşdır. 7 hal mümkündür. Yani bu yazıda 2 rəqəmli oldu. Bir rəqəmli olduğuna göre elə 7. İndi 4 karandaş götürsək bize lazımdır o. 4 karandaş 13 eləyir. Deyir həmin şeyin rəqəmləri cəmi. Bir növçün cəmi eləyir 4. 5 tane 6 karandaş bize lazımdır bir de. Bunlar lazımdır. 6 karandaş da 44 mümkün hal mövcuduydu. Ve bunun da rəqəmlərinin cəmi 4 ile 4'ün 8. Çünkü şərti öz elədir. 7 karandaşda da 81 alınır. Bunda rəqəmlərinin cəmi 8 ile 1, 9 eləyir. Yaxşı, bizim için bunu kodlaşdırıb. Nasıl kodlaşdırıb? Deyir ki, toplam sayıları 3 olanda kodu 1 götürersin. Onu da belə yazırım. Kodu 1'di. 3 karandaş götürmüşəm. Həmin o şərt daxilində aldıq 7. Yəni 1'e götürəcəyik biz 7. Sonra 4 karandaşın kodunu deyir. 2 götürersen bak kod olarak 2 yazdım. 4 tane karandaşdır. Bunun üstüne de 4 aldı. Oxuna 4 götürürüm. Yəni 2'ye de elə bir ki 4 uyguldu. Yaxşı 3-cü kodu veririk 6 tane karandaşa. Bu 6 karandaşın rəqəmini aldık. 8. Buna da oxuna 8 yorsadı. Bir de 4 kodunu kime verdik? 7 rəqəminə verdik. Bunun da cevabını 9 aldık. Biz bunları götürük. Biraz karışıktı. Şimdi bizden sordu ki kodları onlara uygun cəmlərin artma arzılığı ile düzün. Yaxşı, əgər artma arzılığından düzülürsə de azdan çoxa doğru gedəcək. Bunların içinde en az, yəni versiyası 4 alınan bu 2 kodudur. 2, daha sonra 4'ten biraz çox 7, yəni kod olarak 1, daha sonra 8, kod olarak 3, daha sonra 9, kod olarak 4. 2, 1, 3, 4. Deməli, bu karandaş məsələlərində belə bir dənə qayda var ki, bunların mümkün halları iki üstü n düsturundan hesablanır. Məsələn, tutaq ki, bana bir dənə karandaş götürmüşəm. Bu karandaşın sarı veya kırmızı, yəni bu şərtlər daxilində de. Deməli, o karandaşın sarı veya kırmızı çıxma ehtimalı. Bir karandaş götürsəm, birinci tutaq ki, almaqram oradan ya bir dənə kırmızı çıxacaq, ya bir dənə sarı çıxacaq. Deməli, iki tane mümkün halımız mövcuddur. İki hal. Yəni, bunu düsturla da eləyə bilərik. İki, bu enin yerine karandaşın sayı yazılır. İki üstü bir, eləyir iki. Əgər iki tane karandaş götürsəm, mümkün halların sayı çıxa bilər. Qırmızı, qırmızı veya hər ikisi sarı ola bilər. Veya biri qırmızı, biri sarı ola bilər. Veya birincisi sarı, sonra qırmızı ola bilər. Deməli, dört tane mümkün halımız mövcuddur. Bu düsturla da eləsək belə idi. 2'nin üstü 2, yəni yeni yerinə 2 yazıram. Karandaşın sayı 2 olduğuna göre 4 tane. Əgər 3 tane karandaş götürsək, 2'nin üstü 3, yəni 8 belə mümkün halımız var. Məsələn, onları yazmağa çalışsa, 3 tane kırmızı, 3'ü de sarı çıxa bilər. Veya birincisi kırmızı, sonraki 2 mərhələdə ikisi de sarı. Veya birincisi sarı, növbəti iki dəfə qırmızı. Veya bir sarı, bir qırmızı, bir sarı. Veya ikisi baştan sarı, sonra qırmızı. Veya qırmızı, sarı, qırmızı çıxa bilər. Veya ikisi qırmızı, biri sarı. Bu 8 dənə mümkün halımız mövcuddur. Əgər mən 4 karandaş çıxartmağa çalışsam, onda 2'nin üstü 4. Yəni 16 dənə belə mümkün halımız mövcuddur. Yəni buna ehtiyac yoxdur. Sadəcə olaraq o 16 dənə versiyanı
Yazmaya çalışsa bir denesin, ele bile yazdıram. Sarı, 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 sarı. Yani pratik olarak görebilir diye. Sonra dört tane kırmızı. Veya üç sarı, bir kırmızı. İhtiyaç yoktu sadece olarak, yani görevde, yani ispat ediyor. Hakikaten de böyle olur mu? Yoksa yok. Sonra keselim sağımızın haline. Daha sonra ne çıkabilir? İki sarı, bir kırmızı, bir sarı. Daha sonra bir sarı, kırmızı, sarı, sarı. Daha sonra bir kırmızı, üç sarı. Daha sonra iki sarı, iki kırmızı. Bu halde mümkündü. Daha sonra ne diyebiliriz? Bir sarı, iki kırmızı, iki kırmızı, bir sarı. Daha sonra iki kırmızı, iki sarı. Değilsem niye bunu yazdıram? Yani ihtiyaç yoktu. Eğer imtihana düşse veya böyle bir sual çıksa bunları yazmaya. Üç tanesini yazmak kifayet ediyor. Sonunda diyeceğim. Kırmızı, sarı, kırmızı, kırmızı. Sonra kırmızı, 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 sarı, kırmızı. Sonra üç tane kırmızı, bir tane sarı. Sonra kırmızı, sarı, kırmızı, sarı. Sarı, kırmızı, sarı, kırmızı. Bir mümkün halimizde kırmızı, sarı, sarı, kırmızı. Görünsün oldu. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 tane mümkün halı yazdık. Şimdi yaş meselelerde bize başka şartlar da verecek. Post gözümüzden göre teyden bunları yazdım. Mesela bak 50. sualda. Üslü olarak da neye tedbik edilir ya? Onu da. Ha, demeli bizim meselemizin şartında ne diyor? Değil kırmızı ve sarı renkli karandaşlar olan kutuda götürülen karandaşların içinden artık kırmızı karandaşların yanaşı olmaması şartıyla. Yani bu mümkün halları şey yazsana. Bu kırmızı karandaşlar içinden artık olmasın. Yani bir, iki denesi yan yana olabilir. Yan yana söhbette var, yanaşı olmasın. Umu yani içerisinde iştirak edebilir ama yanaşı gelmesinler. Yani içinden artık olmasın o demek. Yani iki olabilir. Yani üç tane kırmızı, dört tane kırmızı yanaşı gelebilmez. Sarı hakkında da hiçbir şey demir. Ve böyle olan halde üç karandaşın mümkün halları ne olacak? Bir de yedi karandaş verip bunun mümkün halları ne olacak? Yaxşı, üç karandaş eğer biz götürsek, bir iki üç karandaşta sekiz mümkün hal var. Burada kırmızı karandaşların içten artık olmaması değilse de bu sekiz tane versiyonundan bak bunu çıkacağım. Bu üç tane kırmızını. Sonra bir tanesini çıkabiliriz, yedi. Bak yazdım kenardan. Bir karandaşın eğer böyle şartlar dahilinde olarsa da bu şart dahilinde bu üslubu tedbik edebilirsin. Bir karandaşın ise mümkün hal var idi. İki. İki karandaşın ise mümkün hal var idi. Bizim şartımızı ödeyen. 4, 3 karandaşta 8 idi ama bizi bir versiyalardan biri bizim şartımıza ziddi. Bize diyor ki içinden artık kırmızı karandaş yanaşı olmasın. Bu 8 deneden bir tane versiyanı sıktık. Yerde kalan 7 tane versiye bize aitti. Bak bundan sonrasını yazmaya ihtiyaç yoktu. Üslubu özünü çıkartabilirsiniz. Bu sol taraftan yazdıklarım karandaşların sayıdı. 6, bu da ki 7. Hadi bu köyüne yazdıklarını da sorarsın. Video üstüne düştü. Alınmıyor da alınmıyor. Şimdi onu ezdirecek. Buradan başlayarsın. Tamam. Diye ki evvelce 3 karandaşın mümkün böyle düzülüş varyantları arasında sonunda sarı karandaşlar olan varyantların sayı ile sonunda kırmızı karandaş olan varyantların sayının fergini, sonrası 7 karandaşın mümkün böyle düzülmüş varyantlar arasında şey sonunda sarı karandaş olan varyantların sayının ferginin her diye sonunda kırmızı bir de sarı gelen varyantları birbirinden çıkarsın. Yaş biz bir karandaş götürende
Sonunun sarı veya kırmızı olmağı bir versiyada kırmızıdır, bir versiyada sarıdır. Bunların fərqinin sonucu değildir, sıfır. Əgər iki karandaş götürsəydi, sonunda kırmızı ve sarı olanların ehtimallarını birbirinden çıxsa, sonu kırmızı ile biten iki tane ihtimalımız var. İndi biz bunları eləyərkən mütləq şəkildə bu şərtə də riayət eləməli. Ya ikidən artıq kırmızı yanaşı olmasın. Yəni iki dənəsi yanaşı ola bilər. Veya dört düyün, beş düyün içərisində kırmızılar ayrı-ayrı yerlerde gələ bilər. Ancaq iki kırmızıdan artıq yanaşı gəlməsin. Bu önemlidir bizim için. Yaxşı, iki karandaş götürsək, dört mümkün halımız var idi ve dediği şərt daxilində de sonu kırmızılarla biten iki dənədir, sonu sarıyla biten iki dənədir. Yəni bunun da ihtimalı fərqi yəni sıfır eləyir. Üçüncü, yəni üç karandaş əgər götürsək, bak burada üç karandaşda səkkiz mümkün halımız var idi, bunu çıxırıq nağdı. Çünkü bu şərtə ziddir. İkidən artıq deyil, kırmızı karandaş yanaşı gəlməsin. İki olar. İndi sonu bak bu yedi versiyanın içindən sonu sarıyla kırmızıların fərqini sorsun. Sonu sarı ilə bitmək 1, 2, 3, 4 dənəsindədir. Sonu qırmızı ilə bitmək isə 3 dənəsindədir. Həmin 4 versiyadan 3 versiyanı çıxırıq, eləyir 1 versiya. Yəni bundan sonrakıları yazmağa ehtiyac yoxdur. Yəni 3 dənəsini belə yazsaq, gözümüzün önündə olsaq, kifayət eləyər digərlərini hesablamağa. Bu karandaş misallarında da bu şərt daxilində. Bu çoxsunda da ola bilər. Belə bir üsul tətbiq edirik. İlk 3 dənə fərqi toplayırıq, növbət fərqi verir. 0 üstəgilə 0 üstəgilə 1 eləyir 1. Yəni 4 karandaşla yazsaq mümkün hallarını. Həqiqətən onların sonunda sarı ilə qırmızı bitənlərin fərqi 1 eləyəcək. Bunu onun üçün yazdım, bu ispat üçün. Həqiqətən yoxlayaq. Nağdır, bax buradan bu 4 dənə qırmızını çıxırıq. Birinci şərtə zidd edinəm. Sonra bak bu şərtdə çıxırıq. 3 dənə qırmızı var. Dedi ya 2-dən artıq yanaşı gələ bilməzlər. Başqa bak bu şərtdə çıxıram. 3 dənə qırmızı yanaşı gəlibdir. Yaxşı, bizim 16 dənə versiyamız var. Bunun içindən 3 dənəsini çıxırıq. Yerdə 13 dənə qalır. Görək bu 13 dənənin içindən neçəsi sarı ilə bitir sonu, neçəsi qırmızı ilə bitir. Sarı ilə bitən 1, 2, 3, 4, 5, 6, 7 dənəsi sarı ilə bitir. Deməli, yerdə qalan 6 dənəsi də 13 dənəyi də çıxdı 3 dənəsini. 6 dənəsi də qırmızı ilə bitir. Deməli, 7 dənəsi 1, 2, saydım, yox, bunu saymamalıyam. 1, 2, 3, 4, 5, 6, 7, ya 7 dənəsi sarıdır, 6 dənəsi isə qırmızıdır. Bunların arasındakı fərq eləyir 1. Hə də bizə 4 karandaşa 1 yazmışıq. Bax belə bir üsul tətbiq edə bilərsiniz ki, 0, 0, 1 bu üç tərəfi fərqlər toplanılır, növbətini verir. Yəni 1-i həqiqətən də 7-dən də 6 çıxsa fərq 1 eləyir. İndi 5-ci karandaşla tapa bilərik. 0, son üç tərəfini götürürük. 0, 1, bu da 1. Toplasam eləyir 2. İndi 6-cını tapmaq üçün son üç tərəfini toplayıram. 1, 1, bu da 2, 2. Olacaq nə? 4 dənə. İndi 7-cini tapmaq üçün son 3 dənəni topluyorum. 1, 2, 4 toplasaq eləyir 7. Elə bizdən də 3 və 7 karandaşın o dediyi şərtlər daxilində fərqini soruşuldu. Əgər 3 karandaş götürsək, fərq neçə eləyər? 1 eləyər. Deməli, 1-ə uyğun gəlir. D. Əgər 7 karandaş götürsək, fərq nə elədi? 7 elədi. 2-yə də uyğun gəlir. B variantı. Ümid edirəm, başa düşdünüz. Biraz qarışıqdır. Sakit şəkildə baxsanız, o versiyalarda yazdım. Bir dəfə də özünüz eləsəniz, məncə elə də çətin misal olmaz sizin üçün. Vaxt aparan da sözsüz. Bu elədiyim sual da 2018-in magistrin qəbul sualı idi.